Otur söhbət eləyək. Yox, tez sözünü de. Mən getməliyəm. Sənin nağıllarına qulaq asmağa vaxtım yoxdur. Sən yaman həddin aşdın gözəl. Mən ona nə deyəcəm? Gülnarə, sən nə oyun çıxarırsan axı? Mən sənə elə deyəcəm ki, heç küçəyə də çıxa bilməyəcəksən. Qasım. Vay, Qasım. Qasım, gözlərini aç. Məni qorxutma. Qasım, nə olar məni qorxutma. Qasım, gözlərini aç. Nə dedin, hə? Danış görüm. Gülnarə. Deyir ki, məni aldadırsan. Sakit ol, atanı rəhmətə gedib. Yalan demə, məni aldatma. Atanı sən öldürdün. Əxlaqsız, rədd ol burdan. Çıx get. Elə demə. Bu evdə sənə yer yoxdur. Tezliklə sən özün ondan imtina eləyəcəksən. Bıra bax, axmaq, nə boş-boş danışırsan.